Hər vaxtınız xeyir olsun. İndi sizin üçün Pranaon EHŞ-dən test nizamını təqdim edirəm. Birinci sualdan başlayaq. Birinci sualda ilk öncə görürük ki, isim var. İsimin qarşısında isimli yəlik işlətmək, daha doğrusu pozitiv adjektiv sayılır onlar. Və onlardan birini götürməli. Bütün variantlar uyğundur. Digər tərəfdə baxırıq ki, məsəl üçün desək ki, boss always gives good advice. Gives verir, faildir. Faildən sonra tamamlıq götürürük. O zaman variantımız olar A variantı. Belə baxanda isim var. Burada çaşdıra bilər ki, good advice-in qarşısında isimli yəlik götürür. Amma məna olaraq uyğun gəlmir. Əgər elə olsaydı, baxsaz, demək 4 variant 4-ü də düz ola bilərdi. Amma baxırsan ki, məna ilə uyğun gəlmir. Deyir ki, their boss always gives us good advice. Onun deyir, bossu həmişə bizə yaxşı məsləhət verir. İkinci sualda, demək qarşılıq əvəzlikdir, isim var, isim qarşısında yəlik olmalıdır deyə digər variantları çıxmalıyıq. Və burada 4 dəfərdən söhbət gedirsə, o zaman van anazers olmalıdır, D variantı. Üçüncü sualda, she doesn't like to sit, o xoşlamır, yəni deyir oturmağı, by herself olar, çünki by herself it means that, yəni ki, tək, yalnız, alone mənası verir, C variantı, o deməkdir ki, she doesn't like to sit alone in the evening by herself. Evening bu da alone deməkdir. Yəni, yalqız mənasında verir. Digər variantlar, məsəl üçün, her uyğunsuzdur. Him kişi cinsidir. His yenə kişi cinsidir. Və ya on her own da ola bilər. O da by herself. O on her own tək də mənası verə bilər. With herself yox, by herself olacaqdır. C variantı. Dördüncü sualda, neither of isə team yox, neither of-dan sonra ümumiyyətlə, of-dan sonra cəm isim gəlir sayıla biləndirsə, teams olmalıydı. Burada da neither teams yox, neither sonra tək olmalıdır, es cəm şəklində olmaz. Seven, she has four dogs and she takes care of each of them olmalıdır. Çünki burada dogs cəm mənasındadır. Each orada hər birinin deməkdir, dördünün hər birinin deyir, qayğısına qalır mənasında, them olmalıydı. Və ümumiyyətlə, it's ismin qarşısına gəlir bu halda, tək halda işlənməz, onu da yada salaq. Divide none of these girls could swim well. Burada isə göz cəmdədir, this təkdədir, olmaz. Və cavab qalır Y variantı. I had just three friends uzlaşır, but I invited none of them. Elnar heç birini deyir, yəni dəvət etməmişəm. Cavab qalır Y variantı. Beşinci sualda yenə uzlaşmadır bir növ. Give me another slice. Another sonra sayıla bilən tək isim gəlir, düzdür. I am still hungry. She has got five students. Onun 5 tələbəsi var. Four of them. Onlardan 4-ü deyir, çalışqadır. Digərləri yox, yerdə qalacaq. Dedi, other is lazy olmalıydı. Çünki yerdə qalan bir nəfərdir. Other şəklində vermək olmaz. Everdən sonra answers cəm yox sayıla bilən tək olmalıdır. D variantı Jack has been to every country, so every country ola bilər. Both of the present, yox, both of the presents olmalıdır, ofdan sonra cəm olmalıdır, cavab qalır A variantı. Altıncı sualda, ver var, cəm isə biz cəm götürməliyik, törəmələrin xəbəri təkdir, amma əvəzliyi demək olar ki, onun cəm, əvəzliyi cəmdir. Burada bir məsələ var ki, every one of the girls, bunu saxlayaq. Çünki burada, gözə baxmırıq burada everyone olduğuna görə, tək olduğuna görə bunu çıxırıq. Olmaz, ofdan əvvələ baxırıq. Çünki əsas evlilərdə olan xəbəri tək olacaqdır. Cavab qalır bir dənə B variantı. Baxaq görə düzdürmü. All were present at the meeting yesterday. Hamı meetingdə dünən iştirak edirdi. And they said that onlar dedilər ki, all is clear to them. Hər şey onlara aydındır. Yəni, burada all ümumiyyətlə cansızlar, yəni ümumiyyətlə məcazi mənada hər şeyin onlara aydın olduğunu deyir. All bəzən insanlara aid ola bilər, bəzən də cansızlara, uncountable-lara da aid ola bilər cansız mənada. Yedinci sual cansız isimdir. Has, about, which olacaq? Çünki isimdən sonra ümumiyyətlə about, what yox, belə isimdən sonra what gəlmir. İnsan olmadığına görə bu kökü olmayanlar olmaz. Və about which olacaqdır. Sözünün içində about-dan zət olmaz. Yəni, sözünü ilə about which işlənəcəkdir. B variantı. The house about which they were talking belongs to my grandpa. Deyir, onların danışdığı, haqqında danışdığı mənim babama məxsusdur. 8-i incorrect, yəni səhvi istəyir. Məsələn, baxaq, some girls don't like to wear skirts.
Okay, bəs Sam'la göz uzlaşıbdı. Daha sonra don't buy any bread. Okay, any bread uzlaşıbdı. We have some. Bizim de bir qədər var. Can I have some paper, please? Can I have olanda, can'dan olan cümlelerde some'ı işlədə bilərik. Any books weren't sold in that shop. Any istənilən bir mənasında da verə bilər. Amma burada mənasız gəlir. Deyə bilər ki, bu mağazada bəzi kitablar satılmadı. İstənilən bir kitab satılmadı. Mənasız gəlir deyə. D variantı səhvdir. Some olsaydı ola bilərdi. Any books were sold deyə istənilən bir kitab burada satılır deyə bilərik. Səhv olan D variantıdır. 9-da da yenə uzlaşmadır. Some would never have yox has olmalıdır. Çünki törəmləri xəbəri təkdir. B variantı something must be done right now, mustn't they? Olmaz. Çünki something tək olduğuna görə mustn't it olacaqdır. C variantı she needs some 30 minutes. Yəni bir neçə deyil, yəni 30 dəqiqə ihtiyacı var ola bilər. To clean the house. Bunu saxlayaq. I saw something interested there. I saw any, something interested, yox, interesting olar. Çünki törəmlərdə sonra sifət gələ bilər bəzən. Amma burada interesting olsaydı götürə bilərdik. Y variantda there were hardly some, yox, hardly sonra any gəlməlidir. Çünki inkardan sonra any işlənir. Əlbəttə bəzi istisnalar var ki, məsələn, inkardan əvvəl some işlənə bilər və sual cümlələrində ola bilər. Onlar görə düzgün cavabımız C variantıdır, uzlaşıb. 10-cu sualda düzgün variant istəyir. Some of the cheese has olaraq uncountable-dır. Xəbəri tək olacaqdır. B variantı you may take some pen, yox, some pens olacaq və ya any pen you that you like istədiyin qələmi götürə bilərsən bu şəkildə ola bilərdi. Some of the guests olmalıdır. Cəmi halda olmalıdır. Ofdan sonra sayıla bilənlər seni də çıxırıb. Have you ever gone some of these places before? Have you gone as any of any olmalıdır. Çünki sual cümləsində bu şəkildə olmaz. İstisnalar da var. Are there sual cümləsi any olmalıydı. Cavab qalır o variantı. 11-ci cümlədə düzgün variant istəyir. What is sold in belə closest shop? Burada shop, əsas fikir shop olduğuna görə təkdir deyə cəmləri çıxaq ilk öncə. In that olacaq. In that məsələn, what is sold in that closest shop? Deyir o, paltar mağazasında nə satılır? Deyir ki, everything, hər bir şey deyə bilər. No one, insan demək olmaz. Everything olmaz. Cavab qalır B variantı. 12-ci sualda nisbi əvəzliklərdir. Məsəl üçün, where have you put the shoes? Cansız isimdən sonra which götürə bilərik. What gəlməz. Ona görə də cavabımız qalır A variantı. Amma hər iki ismin arasında canlı və cansız fərq yoxdur. Uz götürə bilərik. 13-cü sualda deyir ki, I like not only the houses, nəinki deyir evlərin özlərini, houses themselves, nəinki o evlərin özlərini, but also it is prices, qiymətini deyir, yəni bəyəndim. Yəni söhbət burada, sorry, their prices, çünki it is götürə bilmərik, burada themselves cam olduğuna görə, yəni onların qiyməti, yəni evlərin qiymətindən söhbət getdiyinə görə C variantını götürməliyik. Yəni burada, yəni houses-dən, yəni qiymət evə aid olduğuna görə zeyrlə götürürük. 14-cü sualda I want sugar in my tea because the doctor has forbidden. Forbidden qadağan edibsə, demək I want some sugar deyə bilmərik. Və digər variantlara da baxaq. Və burada B variantında to hers onunki mənasızdır. Burada qadağan edib, yəqin ki, mənə qadağan edə bilər. B variantını çıxaq. C variantında yenə mine mənimki uyğunsuzdur. Ola bilər no mənə qadağan edibdi. Yəni daha doğrusu mən istəmirəm. Həkim it onu mənə, yəni şəkəri mənə qadağan edibdi. Midə mənədir. Nothing-də ismin qarşısında törəmədən qabaq gələ bilməz. Daha doğrusu törəmədən sonra isim gəlməz. Ona görə cavab qalır D variantı. 15-ci sualda düzgün variant istəyir. Deyir ki, is knocking at the door but I don't know who they are. Z burada ümumiyyətlə törəmələrin əvəzi Z-dir. Bilirik ki, bilmirəm deyir, onlar kimdir, yahidimi, yaşidimi. Ona görə burada kimsə olacaq, kimsə qapını döyür. Mən bilmirəm ki, amma mən bilmirəm ki, onlar o kimdir, yəni kimlərdir, hidimi, şidimi, bilinmir. Ona görə cavabımız Z variantıdır. 16-cı sualda was-dir, xəbərimiz was-u. Bu hallarda variantları bu şəkildə görsəz, xəbərə baxın. Və every the hotels deyə bilmərik. Of, Z varsa demək of-la götürə bilərik. Məsəl üçün olacaqdır. Each of the hotels, otellərin hər biri
Biz kaldığımız Voschip Batkozi ucuz idi, ancaq rahat idi. 17-ci sualda düzgün variant istəyir. Burada intensifying pronoundur. Yəni nə demək, vurğulamaqdır. Yəni bu intensifying pronounlarda biz onu işlətməyə də bilərik. Amma bir növ məsəl üçün he himself made the coffee. O kofeni özü hazırladı. Bir növ kofeni hazırladığın şəxsən tək olduğunu, yəni göstərmək üçün istifadə edir A variantıdır. Intensifying pronounlarda demək şəxsin yanında işlənə bilər. Yəni cümlədə işlənməyə də bilər, amma məsəl üçün yenə deyirəm he himself, o özü hazırladı kofeni mənasında gəlir. 18-ci sualda needs xəbər təkdədir. Needs to hand in the report to the manager. O, bu insanlardan söhbət gedir. To hand in the report, yəni reportu menecerə göndərmək ehtiyacındadır deyə demək insanlardan söhbət getdiyinə görə everybody olacaq, hər kəs olacaqdır. Avoid everyone employer, everyone of the employers olarsa ola bilərdi. All da xəbər bu şəkildə, all bütün uyğunsuz gəlir. All needs olmaz, çünki all need olsaydı götürə bilərdi. Some da burada uyğunsuzdur, some needs yox. Yenə insanlardan söhbət gedərsə some, məsələn, need ola bilərdi. Evdən sonra isim gəlməlidir. 19-da düzgün variant, sorry, səhv var, incorrect istəyir. She speaks both language, both-dan sonra cəm gəlibdir, düzdür. Both of the parents were xəbər düzdür, ismi düzdür, hər bir şey yerindədir. They both liked the surprise. Onlar hər ikisi, mən ola bilər, they both deyə bilərik. Neither parent knew about the accident. Bu da düzdür, neither parent tək isim gəlibdir. Amma neither of him yox, yəni onun bir insandan necə heç bir ola bilər. Neither of them olmalıydı burada. Ona görə səhv variantımız A variantı, E variantı. Çünki bizə incorrect istəyir. 20-ci sualda yenə incorrect istəyir, səhv istəyir. Birinci A variantına baxaq. There are only two options and two options ola bilər. And I am not interested in a film. Either heç bir filmdən tək isim gəlibdir, düzdür. Və we have been waiting for 6 months and I haven't met either of her parents, düzdür. Cəm isim gəlib ofdan sonra. I don't want 8 of those apples. Okay, burada da düzdür. Do you have one that is not rotten? 8 countries. 8 countries. Biz burada deyə bilməliyik. Çünki 8-dən sonra tək isim gələcəkdir. Cavabımız D variantıdır. Yerini də yoxlayaq. Does 8 of you have does 8 of you have a pen that I can borrow? Düzdür. Burada have, yəni does verib deyə has verə bilmərik. Normalda 8-in xəbəri təkdir. Does-la veribsə burada yəni qarışdırmayaq. 20-ci sualda incorrect, yəni səhv istəyir. I didn't know which one deyə bilər to choose because I liked both, hər ikisini xoşladım, bilmirəm hansını seçim deyir. I called both of them, but neither ones deyə bilmərək, neither sonra tək isim gələcəkdir və ya one deyə bilərik. Cavabımız B variantı da səhv istəyir, digər variantları da yoxlayaq. I love both of my brothers equally, hər iki qardaşım deyə bərabər dərəcədə sevirəm, düzdür. I have done the quiz twice and got all of my answers düzdür. Both times düzdür. I asked the teacher if I could choose both the answers. Bu da düzdür. Demək, səhvimiz də dedik bir variantı. 22-ci sualda choose the correct variant. Would you like the salad or the rice? Or var, seçim istəyir. Can I have, deyir ki, because I am very hungry, çox acam olar, deyir, yəni hər ikisini götürüm, both deyə bilərik. Either olsa ikisindən biri deməkdir, məsələn, neither heç biri deməkdir, none heç biri deməkdir, evdə bir təkallı işlənə bilməz. Yəni hər ikisini deyir, götürə bilərəm, mən çox acam, mənanən A variantı uyğun gəlir həm də. 23-cü sualda incorrect səhv istəyir. My daughter likes to dress herself, düzdür, without my help, okay, she is only uyğunlaşır şəxslər. My cat always licks itself. Cat-inki itself də düzdür. He accidentally cut himself. Okay, bu da düzdür. While he was shopping the vegetables, the author signed the book for me herself. Ola bilər, yəni müəllif imzaladı, qadındır. My niece learned to play the guitar himself. Yox, herself ola bilər. Ona görə cavabımız Y variantı səhvdir. 24-də İsmin qarşısına yəlik götürməliyik. They stared into each other's eyes olacaq bir-birlərinin. Digərlərdə yəlik yoxdur. Hörsün sonra isim gəlməməlidir. Burada mənasızdır. Van azər yox, banan azər olmalıdır.
25. sualda My Kent Carol bought presents for Christmas. İki nəfər də burada bir-birlərinə hədiyə aldı deyəndə bu olacaqdır. İçdən evdən sonra cəm isim gəlmir, həm də elsən sonra isim gəlmir. Və nəzər yox, və nəzər apostrof es şəklində ola bilərdi. O da yəlik haqda, amma yenə də səhvdir. Ümumiyyətlə, belə bir qayda var ki, iki azər yerinə biz iki nəfər olsa da və nəzər işlədə bilərik. Bu da ola bilər. Əgər variant olarsa, onu da götürə bilərik. Amma iki azər vana nazirə əvəz edə bilmir. Vana nazirə iki azər əvəz edirsə, dediyim kimi, iki azər vana nazirə əvəz edə bilmir. 26-da incorrect səhvi istəyir. Jacob went to the party by himself. Jacob deyir, partiya özü getdi, tək getdi. Yəni, by himself alone deməkdir. Və ya on his own deyə bilər ki, özü tək deməkdir. Jacob went to see himself. Yəni, Jacob himself də düzdür, özü getdi. Emma was eating by herself, özü yeyirdi, tək yeyirdi mənasında. Emma was eating herself də deyə bilərik, özü yeyirdi. Yəni, burada artıq özü by herself tək mənada işlədə bilər. Alex shaved himself, shavedi, washedi, bəzi feyilləri var. Bundan sonra bu feyillər işləmirlər, qayda şəvəzi işləmir. Amma əlbəttə ki, bəzən istisna halları var ki, orada müəyyən etmək üçün, məsəl üçün, shave, themselves şəklində bəzi ifadələr var, cümlələr var ki, orada işlətmək olar, o da istisnalardır. Amma bu halda Alex shave deyirsə, artıq məlumdur ki, Alex yəni özünə aid edir, özür istəyirəm. 27-ci sualda incorrect səhvi istəyir. I have some information ola bilər for you about flights to Paris səhvi yoxdur. I could see inkardan sonra any gəlibdir, düzdür. I didn't eat any, düzdür, okay. Do you want some sugar for your coffee? Deyir, bir qədər kofi istəyirsən. Təklif olanda some işlətmək olar. Can-dan olanda da any yox, some işlətməliyik. Ona görə cavab qalır, Y variantı incorrect olan. 28-ci sualda incorrect istəyir. Bu, so qaydasıdır. Məsələn, A variantı celebrities have so rare tastes deyə bilmərik. Çünki sodan sonra isim gəlmir, many, much, very little olarsa gələ bilər. So difficult olar, düzdür. So difficult to choose deyə bilərik. So sunny də deyə bilərik. Bu, outside çöl mənasında da artıq isim deyil. It is so sunny, yəni ki, çöl ilə günəşlidir ki, ilə günəşli çöl mənasında deyil burada. Ona görə ola bilər. Cavabımız A variantıdır. Digərlərə də baxaq. Divan, you are such an idiot deyə bilərik. Sasından sonra birbaşa isim. Such mistakes cəm formada da bu şəkildə deyə bilərik. 29-cu sualı düzgün variant istəyir. İlk öncə baxaq. Cümlənin belə deyək. And-dən sonra he in deyə bilməlikdir. B variantına çıxırıq. Daha sonra in-dən söz önündən işlənən in what yox. In which ola bilər. Aynə y arasında qalır. Digərlərə baxaq. Və between olanda söz önündən sonra tamamlıq gəlir. Bu halda there's yol az götürməli. İndi mənaya baxaqın. There's a solicitor write a letter to Anne and me. Hakimdir mənə bir məktub yazdı. Letter to Anne və mənə məktub yazdı. Hansı ki, he asked, o soruşurdu ki, asked us, bizdən soruşurdu ki, if we could settle the matter between us. Biz öz aramızda, yəni, işi həll edə bilərik mi? A variantı düzdür. Burada yəni isimsiz yəli, yəni isimsiz yəli işləməyə mənasızdır. İsimsiz yəli adətən isimli yəliklər olandan sonra təkrar etməmək üçün istifadə olunur deyə Y variantı ona görə yolsuzdur. 30-cu sualda iki isimlər arasında huz götürürük. Fərqi yoxdur insan və ya insan olmadı. Yəni huz götürə bilərik. Ümumiyyətlə insana aidsə əlbəttə ki huz götürürük, amma bəzən olur, gölün yerinə cansız olsa, o da yəni iki isimlər arasında huzur götürə bilərik. 31-ci sualda the cheapest plant that grows. Üstünlük dərəcəsindən sonra that işlədirik bu halda. Ümumiyyətlə, cansız isimlərdən sonra which də götürə bilərik, amma bu halda biz that götürməliyik. 32-ci sualda düzgün variant istəyir. Minut tək olduğuna görə sayıla bilirdi, ol götürə bilmərik. Olsa da ol minus olardı. Bosu da cəm isimlən işlənir. Ondan sonra isim işlənmir. Either of the olmalıydı. Cavab qalır every. Sayıla bilən təkən işlənər. Cavaba variantı. 33-də there is money in my pocket. Deyir ki, cibimdə pul var yoxsa yox. Money-in qarşısını ümumiyyətlə törəməni çıxırıq. Bunlar gedir. Go ask your father. Get istə. Pul burada məlum olduğuna görə biz burada törəməni işlətməməliyik.
Və mənaca uyğun olan D variantı da niyə? Deyir ki, there is no money in my pocket. Cibimdə pul yoxdur. Get atandan biraz, yəni some money istə. Yəni some iş istə. Some da burada money. Some money belə də ixtisar olunur. Ona görə some təklikdə işlədə bilərik. 34-cü sualda qayda, yəni uzlaşmadır. Everybody bilirik ki, əvəzliyi Zeydi, he olmaz. Bunu çıxaraq nothing-in əvəzliyi İtti, amma burada bu tək bir növ demək olar ki, tək question-dir, discharge question-dir. Bir tərəf inkar, bir tərəf təsdiq olur deyə bu səhvdir. Məsələn, did it olsaydı düz ola bilərdi. C variantı düzdür, çünki everyone əvəzliyi Z-di, özü baxmayaraq ki, təkdir. Cavabı C variantıdır. Everyone of those girls olanda, those girls olmadı, çünki sözün sonra cəm gəlməlidir, səhvdir. Somebody in the street has to take care of the trees, doesn't he? Somebody olduğuna don't say olmalıydı. Cavab qalır C variantı. 35-də düzgün variant istəyir. Employee tək olduğuna görə sayıla bilən ol götürə bilmərik. Either of the olmalıydı. Both employee cəm olmalıydı. Yenə necə of the olsaydı ola bilərdi. Cavab qalır B variantı. Each employee's projects have to be prepared properly. 36-da səhvi istəyir. A variantında both of the bikes were broken deyə bilərik. Both of the bikes şəklində ola bilər. Düzdür, bizə səhv lazımdır. Both bikes də deyə bilərik, xəbərdə düzdür. They both da deyə bilərik, were-nə işlədə bilərik, düzdür. Both of them were stupid, bu da düzdür. Düzgün formada işlənib. Them both were, bu olmaz. Both of them olsaydı düz ola bilərdi. Them, ümumiyyətlə, başda işlənmir. Cavab qalır E variantı, yəni səhvi istəyir. 37-də yenə səhv istəyir. Who else want you wants olardı. Cavab A variantı da digərlərində yoxlayaq. Is there anything as anything törmədən sonra S gəlmir. Sorry, törmədən sonra gəlir S-dən, amma törmədən sonra isim gəlməz, of gəlməz. S-dən də sonra isim gəlməz, amma törmədən sonra S gələ bilər. Və S-dən sonra isim gəlməz, amma normalda gəlməz, amma yiyəlik halda olarsa gələ bilər. Bu düzdür, anything else olar. I know just you, I don't know anybody else. Yəni, törəmədən sonra gələ bilər, düzdür. I know just you, I don't know anybody else's name. Baxın, else-dən sonra isim gələ bilər, bu da düzdür. I need somebody else, bu da işlədə bilərik. Cavab qalır, avayadı səhv. Çünki else-dən sonra who else deyəndə want yox, wants ola bilərdi, xəbər uzlaşmır. 38-də düzgün variant istəyir. Göl tək olduğuna görə qarşısında Azə göls olsa olardı. Sam yenə göls olardı. Azə sıra isim gəlməz. Z anazə deyilən bir şey yoxdur. Cavab qalır A variantı anazə. I love just you. I don't need anazə girls love. 39-da incorrect səhvi istəyir. About whom deyə bilərik are you talking? Whose are you talking deyə bilmərik cavabımız B variant incorrect. About what nə haqqında danışırsan deyə bilərik. Və ya are you talking demək olar, to whom are you talking kiminlə danışırsan demək olar, about whom da kimin haqqında danışırsan deməkdir. Burada düzgün 40-ın sonra düzgün variant istəyir. The phone that I am looking is very expensive. The phone which I am looking ola bilərdi və ya the phone I am looking da ola bilərdi. Boşluq qoya bilərik şəxs əvəzliyi olarsa. Deməli, bir variantda the shirt is in the corner of the room suits me. The shirt which olmalıydı burada is in the corner, yəni burada ki xəbər uyğun gəlmir, which is in the corner olmalıydı. Bu, yəni burada nisbi əvəzliyi işlətməliydik. Save on the tape recorder which I am looking for. Baxın, burada which olacaqdı, düzdür. Cavabımız C variantıdır. The phone which she was looking, burada yenə the phone which she was looking is very cheap. Burada, yəni for olmalı, looking for, burada for yoxdur deyə səhvdir, belə götürə bilərik. Və D variantı da səhvdir. The only shirt which I want to wear is this. This one olmalıydı burada da, ona görə E variantı səhvdir. 40-cı sualda the phone that, burada looking for, yenə burada for yoxdur deyə, ona görə səhvdir. That işlədə bilərik. Amma bəzi hallarda olur ki, zət işlənmir. Bu halda işlədə bilərik. Hətta the phone I am looking for is very expensive şəklində də deyə bilərik. O da düz olardı. 41-ci sualda düzgün variant istəyir. As anyone istənilə mənası burada uyğun gəlmir. Deyir ki, cause he eats as well as he does. Deyir ki, onun kimi
kəstirir saçını. I always have my hair cut as Johnson. Yəni Johnson'sa mən saçımı kəstirirəm. Bir barədə someone else'in sonra isim gələ bilərdi, yoxdur. Everyone, as everyone cuts it as well as he does. Yəni deyir, heç kəs onun kimi kəsə bilmir. Yəni ona görə deyir, mən həmişə deyir, onu da kəsirəm deyə. Məna olaraq no one else cuts it as well as he does. O, o kəsdiyi kimi heç kəs kəsmir deyə. Mən həmişə saçımı onda kəsdirirəm. Və nobody apostrof etdi, burada yenə isim yoxdur deyə. Bu halda yəliyi götürə bilmərik. 42-də düzgün variant istəyir. Baxaq ki, əsas mübtədəmiz our doctor is of a very good breed as. Və burada heyvandan söhbət getdiyinə görə dost götürə bilmərik, həm də dost is deyə bilmərik. Kişi cinsi deyil deyə hini də götürə bilmərik. Və son olaraq, burada məndən söhbət getmir. İç söhbət itdən getdiyinə görə cavabımız A ola bilər. İndi baxanda görürük ki, our dog is of a very good breed as this is the offspring of two champion dogs. Yəni bu deyir ki, bizim itimiz de çox yaxşı növüdür, itin növüdür. Çünki o iki champion itin balasıdır. And inherited its features və öz deyir xüsusiyyətlərinə məxsusdur. 43-cü sual, as for myself deyə bilmərik, as for I olmaz, as for mine da uyğun gəlmir, as for my da uyğun gəlmir, as for me. Mənə görə, I prefer to let people make up their own minds. Mən üstünlük verirəm ki, insanlar özləri qərar versinlər. D variantı. 44-də uzlaşdıra bilərik. Some of these magazines cəm olduğuna görə, were olsa my uyğun gəlmir. Çünki özündən sonra isim tələb edir. Me, yenə də uyğun gəlmir. Were deyir ki, mənimkidir və ya onunkidir mənasında ola bilər. And the rest of-dan sonra, demək, there olmaz, them olmalıdır məsələn. O, ya da it burada uyğunsuzdur. The rest of them onların qalanı deməkdir. Some of these magazines were mine. Bəzilər deyir, bu jurnalların mənimkidir. And the rest of yerdə qalanları, them belə, onların yerdə qalan belong to zəkə məxsusdur. Bəzi ümumiyyətlə bu cümlələrə fikrin some of-la olan cümlələrdə digər tərəfə the rest of-la da vermək olur. Yerdə qalan mənasıdır. 45-ci sualda two rings cəm olduğuna görə qarşısına cəm götürməliyik və me olmaz. İkinci dəfə baxsa isimdir. Grandfather belonged to theirs olmaz, məsələn, me də olmaz, my grandfather ola bilər. These two rings were here on my little finger belonged to my grandfather. Deyir, mənim barmaqlarımda olan, kiçik barmağımda olan bu iki üzük babama məxsusdur. 46-cı sualda, a baby learns the meaning of words as olacaq da deyirdən olmaz, çünki özündən sonra isim olmalıdır. Burada meaning of words. Sözlərin mənasını deyir, yəni uşaq öyrənir, sanki spoken by others, they are spoken by others, hansı ki o sözlər, yəni they are olacaqdır, itlə nar olmaz ümumiyyətlə, they are spoken by others and later uses, sonra istifadə edir onları, yəni onları deyirsə, əgər cəm formasında verirsə də, zem sevs olmaz, zem olacaqdır. Ona görə də bir variyata uyğun gəlir. Yəni, onlara burada sözləri istifadə edir mənasındadır. 47-ci sualda wants xəbər təqdədir deyə all deyə bilmərik. Çünki burada it's not good if kimsədir, yəni istəyirsə to get öz deyir. Deyir, burada all-nun qarşısında yəli olmalıdır, zem olmaz. Bunda çıxaq, görək hansı variyata uyğun gəlir. Since on olduğuna görə deyirsə olmaz. Ona sonra isim işlənməz. No one da uyğunsuzdur. Yəni, ümumi şəkildə deyir ki, yəni, as everyone kimsə istəyirsə öz lisensiyasını, their license, ye variantı düzdür burada. 48-ə qarşılıq əvəzliyidi. Daha sonra qaydış əvəzliyidi. He was the only child, so he had to learn how to amuse himself olacaq. Çünki he-dən söhbət gedir. 49-cu sualda baxıraq ki, claim to be an expert. O iddiadır ki, ekspert olduğunu iddiadır. Ancaq varsa təzad var. He knew almost nothing olacaq. Demək olar, heç nə bilmirdi onun haqqında. B variantı düzdür. Burada da mənayla tapa bilərsəm də.
50-ci sualda if-dən sonra any işlənər, o da olacaqdır. Digər variantlara çıxsaq, if anybody had called, they would have left a message. A variantı düzdür. 51-ci sualda, demək, qaydış əvəzliyini qoymalıyıq. Və burada the music in the house was so loud that everybody, hər kəs, had to shout to make themselves heard. Özlərini, yəni everybody törəmələrin, bu cür olanlar, body one-dan olanların əvəzliyi zey olduğuna görə, ona görə themselves özlərini deməkdir. D variantı düzdür burada. İkinci sualda düzgün variant istəyir. Hello, Henry, Carlos, Peter, help. Help olanı help yourselves, özünüzə qulluq edin mənasındadır. To some food and I'll be here with you in a moment. Yəni, özünüzə qulluq edin mənasındadır. You, əmir cümləsi ümumiyyətlə xitabdır və bu zaman yourself və ya yourselves ola bilər. Burada da 3 nəfərdən danışdığına görə cəm halda olan yourselves-i götürməliyik. 53-cü sualda, yenə burada qaydış əvəzi, pinched himself olacaqdır. Elə burada gördüyünüz kimi, when John won the lottery, John deyir lotteriyanı qazananda, he pinched himself to make sure he wasn't dreaming. O özünü kim dilədi ki, yəni o yuxu görmür. Yəni, he pinched himself, özü-özünü. 54-cü cümlədə düzgün variant, Shakespeare is someone, something deyə bilmərik, nobody deyə bilmərik, everybody yox. Someone who I have always admired Shakespeare. O kəsdir ki, o kimdirsə, mən həmişə ona həsəd aparıram. A variantı, yəni heyran oluram. 55-də, that's exactly what he said about their deyə bilmərik. Özündən sonra isim olmalıdır, orada da isim olmalıdır. Herself, yəni burada işi yoxdursa, herself götürə bilmərik. Them service, yəni burada yoğunluq deyil, hidisə də olacaqdır. Them, nə deməkdir bu? That exactly what he said about them. Bu düzdür ki, onların haqqında danışdığı nədirsə, odur, yəni dəqiq odur mənasında da size variantı. 56-da, I find it difficult to believe. Yəni, do you trust it olacaq? Çünki we olmaz, olsaydı as ola bilərdi başqa. Oradan sonra isim gəlməlidir, belə halda olmaz. Yerdən sonra isim gəlməlidir. Y variantı, ona deyir, inanırsan mı? 57-də deyir ki, you and your wife have borrowed things, əşyalar deyir, yəni borc alıbsız. Sometimes, nə baxsa, and not giving them back, onları geri qaytarmayıbsız. A variantı düzdür. Yoxsa yenə uyğunsuzdur, zərdən sonra isim gəlməlidir, it back, yəni tək deyil, cəm isim olduğuna görə cəm götürməli, it də özündən sonra isim tələb edir. 58-də də please make xitabdır, müraciətdir, make nəfəy ilə başlayırsa, yourself ya da your service götürərik, o da bir dənə qalır, D variantı. Please make your service at home, xahiş edir özünüzü, evdə hiss edin, bəzi ifadələr var ki, make yourself, make oneself home, yəni bunlar ifadədir, artıq mütləq qaydış əvəzindən işlənməlidirlər. 59-da da you should do yourself, artıq yunan uyğun gəldiyinə görə belə də götürə bilərik. To do olacaqdır, məsəl üçün, oneself a favor, for to do yourself a favor, bu da yenə ifadələrin içərisindədir. Burada uzun cümlə olmağına baxmayın. Burada belədir əsas fikir. The Copperhead is a venomous, zəhərli serpent ilandır ki, bu elə bir ilandır ki, found as far north as the blue hills in Massachusetts and its bite, yəni söhbət bu ilandan getdiyinə görə onun deyir dişləməsi has proved dangerous to hikers and joggers, yəni dağa dırmananlar və qaçanlar üçün deyir, yəni sübut olub ki, təhlükəlidir. Its bite, yəni söhbət bunun yəni, dişləməsindən gedir deyə B variantı düzdür. 61-də düzgün səhv istəyir, incorrect istəyir, düzləri çıxırıq. Did you talk to the hostess herself or just one of her assistants? Hostess herself ola bilər, deyir, hostessin özü ilə danışdın ya da ki, one of her assistants, düz, okay. Do you want to meet George himself, George'un özü ilə, deyir, görüşdün, uyğunlaşıb şəxs. Did the party leader herself, leader herself ola bilər. O makes decisions düzdür burada da. D variantında Sarah spoke Brad Pitt himself. Brad Pitt'in özünə danışdı düzdür. Would you like to see heroine himself or his wife? Heroine qadına aid olduğuna, cins məsələsi burada herself olardı deyə. Ona görə burada da uyğunsuzdur və hero olsaydı hər iki tərəfdə düz ola bilərdi.
Logik səhvimiz Y variantıdır. 62-ci sualda she is helpless, köməksizdir, unable to do something or anything, yəni inkar mənasında, yəni cannot do deməkdir. Bu səhv ağla götürürük. Və Nərgiz had to send an email to headmaster. Headmaster himself düzdür. Və he spent several hours on the computer. Düzdür. They went to the lesson at once, but they could learn everything. Bu da mənə uyğun gəlirdi. İlk dəfə dərsə gedilər, amma hər şeyi öyrənə bildilər. Is there anyone who wants to learn Spanish? Burada da sual cümləsi anyone işlənədir. Düzdür. 63-də səhvi istəyir. I'd like to have a little opportunity. Düzdür. Mən deyir, biraz imkan istərdim. Düzdür. Nura has 5 sisters. 4 of them are English teacher. Deyir, 4-5 bacısı var. 4-ü ingilis müəllimidir. But either one olmaz. The other one son biri, sonuncu yerdə qalan isə porter, yəni ola bilər. Yəni, the other one olsaydı düz olardı. Cavabımız B var idi, incorrect olan. Let's repair your own car. Deyir, gəl sənin öz maşını təmir edək. You must help other people. Sən başqa insanlara kömək etməlisən, düzdür. Anybody who saw the crime must contact the police. Dənilən bir kəs görsə, kim görür, görsün. Yəni polisə əlaqə saxlamalıdır həmin o cinayəti görən. 64-də necə edirik? Deməli, burada ikinci tərəf baxsa daha rahat olar. Cəm isimdir deyə qarşısında ənazir götürə bilmərik. Azərsən, ziyazət sonra isim gəlməz. Və əmaz sıra tək olmalıydı. Azərsin izi Azərində buna baxırıq. Students can buy in the shop everything they want. İstədiyi hər bir şey ala bilər. Something nəsə uyğun gəlir. Ona görə də olmaz. Rulers, rabbits, books, magazines and Azərsin və digər şeyləri ala bilər. The Azər yerdə qalan sonuncular deməkdir. Orada da məma uyğun gəlmir. 65-ci sualda kit. Tək olduğuna görə every kid ola bilər. All kid deyə bilmərik. No kid də uyğun gəlmir. Olu da çıxdı. Deyir ki, everywhere each kid was sitting on the carpet and playing with something. Nəyəsidir oynayırlar. Ən isik burada yeni istənilən bir şey mənasında və ya inkardan sonra işlədə bilərdi. Ona görə də Y variantı düzdür. Deyir, uşaqların iç, hər bir uşaq deyir, yəni xalçada oturmuşdu və nəyəsə oynayırdı. 66-da düzgün variant istəyir. Which can you tell us about? About olanda what demişdir. What about? Nə haqqında? What can you tell us about Eiffel Tower? Eiffel Tower haqqında nə danışa bilərsən, nə deyə bilərsən? Ona görə Y variantı düzdür. 67-də is that the girl? İnsanla əvəzi arasında home götürürük. O da D variantıdır. Bəzən heyvanlara da home işlədə bilərik. Məsəl üçün, dog olsaydı, o zaman da home götürmək olardı. 68-ə baxaq. Burada baxıraq, heç bir isim falan, heç bir şey görmürük. Ona görə zeyrlər çıxırıq, yoru çıxırıq. Z olmaz cümlənin ortasında. Və hissə yəlgə aid bir şey yoxdur deyə cavab qalır D variantı. I know them better than you do. Mən səni onları tanıdığından daha yaxşı tanıyıram. You don't know them. As well as I do, sən onları mənim kimi yaxşı tanımırsan, D variantı. 69-da of olan işlənə bilən, which of do, hamil of ola bilərdi. Amma xəbərimiz burada tək olduğuna görə cavab C variantı. Which of the girls is the most charming? Bununla botdan sonra bu şəkildə uyğun gəlmir. Cavab qalır, yəni C variantı. How many of the girls olsaydı, ar olardı və s. Ona görə cavab C variantı düzdür. 70-ci sualda incorrect səhv istəyir. Whose team won the game last month? Düzdür, whose team ola bilər, kimin komandası? What kind of teacher is he? O, necə bir müəllimdir? What kind of teacher deyir, necə müəllim olduğunu soruşur, düzdür. How well does she know the history of the country? Bu da düzdür. The history of the country düz verib burada. Who opened his window ola bilər? Do you know how often he visits him friends? Yox, his friends olardı. Cavab yox, variantı incorrect olan. 71-ci sual düzgün variant istəyir. De göz cəm olduğuna görə, ümumiyyətlə insana aid olduğuna görə which-i götürmürük. Və whom-dan sonra əvəzi olarsa götürə bilərdik. Göz cəm olduğuna görə xəbəri də cəm götürməliyik. Bağlayıcının sağına solunu uzlaşdırıq bu hallarda. Voz ola bilməz. Və cavab qalır B variantı. I couldn't remember one of the girls who were in the street.
Mən deyir, o qızları tanıya bilmədim, xatırlaya bilmədim ki, qızlardan birini hansılar ki, küçədə idi. Ümumiyyətlə, belə bir qayda var ki, one-off'dan sonra xəbər tək olur, amma who işlənərsə və ya that işlənərsə bu zaman tək də ola bilər. Who which olarsa bu zaman tək də ola bilər, what da olarsa tək ola bilər bəzən. 72-ci sualda oxşar sualdır. People cəm olduğuna görə, insan olduğuna görə which-i çıxırıq. Və cəm olduğuna görə tək xəbərləri çıxırıq, sağından solunu uzlaşdırıq və cavab qalır D variantı. Don't invite the people who are unemployed without permission. Yəni deyir ki, icazəsiz olan insanları, işsiz olanları dəvət eləmə. 73-cü sualda düzgün variant. Və də happen-dən what happened deyir, what happened to him olmalıdır. Demək ki, A olacaq mütləq. Belə də tapa bilərsiniz çox asanlıqla. Və movie film olduğuna görə sual verə bilərsiniz ki, which movie, hansı film, yəni A-nı 2-yə qoydu, what movie də deyə bilərdi əslində. Amma yəni variant olaraq B qalır deyə, whose movie deyə bilmək, did you like most, yəni which, hansı filmi deyir, xoşlayırsan. Və did you do it, niyə sən onu etdin, Y variantı, why did you do it, A variantı düzdür. 74-də düzgün variant istəyir. Where is rubber? I can't find it. Olar görə variantda nə deyil? Yəni, I can't find rubber-dən söhbət getdirinə görə iti götürə bilərik. Burada ikinci tərəfdə. Və deyir ki, it-it-dən sonra isim gəlməlidir. Cavab qalır C variantı. It is in your pencil case. Yəni, o sənin qələm qabındadır. 75-də çox sadədir. If-dən sonra any gəlməlidir. Anyone olduğuna görə somebody, someone-a çıxırıq. Və if anyone has to oppose, any fact to oppose olar. Daha sonra let deyicə qoy deyir. Anyone törəmə bunlar one-la bodylərinin əvəzi zem olduğuna, zey olduğuna görə zem olacaqdır. Him olmaz, bilmirik çünki orada he demişdi, bilmirik onu. Let them give information about it. Yəni onun haqqında məlumat versin, B variantı düzdür. 76-da düzgün variant ismin qabağında yenə yiyəlik götürməliyik. Bunu çıxırıq. Bunları çıxanda aynən ye qalır. Sonra Zekat had a kitten. Pişin deyir bir balası var. It carried, yəni pişik onu daşıyır. It carried it, onu daşıyır. İtdən sonra isim gəlməlidir deyə cavab qalır ye variantı. Yəni pişiyin öz balasını daşıyır. Ağzında ye variantı. 77-də bu variantlar, belə bir variantlar görəndə xəbərə baxmaq lazımdır. Speak cam olduğuna görə bir dənə B variantı uyğun gəlir, digərlərinin xəbəri tək olmalıdır. Həm də burada everyone-dan sonra of işlənməz, amma C variantı şəklində, yəni bitişik olanda olmaz. Ayrı olanda everyone of the students deyə bilərik. Each of the student, each of the students olmalıdır və every student də olmaz, ümumiyyətlə səhvdir. B variantı uyğun gəlir. 78-də düzgün variantı istəyir. Deməli, all the schools bu şəkildə yəli olmaz. All the school windows olsa ola bilərdi. All of windows, all of the windows olardı. Ya da all windows ya olsa düz ola bilərdi. All of their windows olsa düz ola bilərdi. Daha the whole window. Burada da xəbər tək olduğuna görə window-nu götürə bilmərik. All its windows olsa, məsələn, bu düzdür. All its windows. Deyir ki, look at the school, all its windows are open. Bax, deyir, bu məktəb onun bütün pəncərələri açıqdır. 79-cu sualda inkar cümləsi. İnkardan sonra əni götürürük, o da olacaqdır. Samı çıxırıq. I bought, inkardan sonra inkar gəlməz. Deyir ki, I bought 8 books last year, but I haven't read any of them. Deyir, keçən il 8 kitab aldım, amma onun heç birini oxumadım. 80-də düzgün variant istəyir. Baxıraq ki, ondan sonra isim gəlməlidir. Non mənasızdır burada. Sam deyir ki, anyone could cook it better than you. İstənilən bir kəs deyir, onu səndən yaxşı bişirə bilər. Bu mənada belə bu uyğun gəlir. 81-də incorrect səhv istəyir. Carlos and Sergio iki nəfərdir. Deyir, Carlos and Sergio öz bir-birlər, iç azə bir-birini təriflədi. Və nanazə burada da iki nəfərə işlədə bilərik, düzdür. As bizi tərflədi deyə bilərək, onları tərflədi deyə bilər. Amma himself uyğun gəlməz. Çünki, yəni burada iki nəfərdir ayrılır. Əgər birinin adını versəydi, himself götürə bilərdik. 82-də düzgün variant istəyir. Would you like to buy these gloves? Bu əlcəklər deyə almaq istəyirsən.
No, I liked olacaqdır. Cəm olduğuna görə gloves. Biz burada cəm formada götürməliyik. Yəni, as a pairs olmaz. As-ə sonra cəm olmaz. Both pairs olmalıydı olsaydı. These ones olacaq. As a one yenə olmaz. Cavab qalır B variantı. Deyir, yox deyir, mən xoşladım bunları, bu birləri, bu cütləri xoşladım deməkdir. 83-cü sualda düzgün variant istəyir. Baxırıq ki, of-dan sonra zeyr olmaz. Çıxırıq, zem ola bilər və were xəbər cəm olduğuna görə ənazəsi deyilən bir şey yoxdur. Ənazə ola bilər, amma ondan sonra xəbər isim təki olmalıdır, sayıla bilən. Burada deyir ki, there was 30 place on that bus. Deyir, o avtobusda 30 yer var idi. 7 of them, onlardan 7-si were for children, uşaqlar üçün idi. Yerdə qalan the others olacaqdı. Amma others olsaydı o artıq hamısını nəzərdə tutmur. Deyir ki, məsələn 30-dan deyir 7-si uşaqlar üçündür. Yerdə qalan 23 dənəsi də o da digərlər mənasında, yerdə qalan 23 mənasında were for the old yaşlılar üçün idi. 84-də necə tapırıq? Ən yaxşısı voza baxırıq, voz tək deyə. Təəccüblənən insanlar olduğuna görə olunan all of us yenə virus olardı, all of them də virus ola bilərdi. Sonra bu da deyir ki, anybody işlənmir, niyə? Deyir ki, during the wedding ceremony, toy ərəfə mərasimində kimsə deyir, enter the hall, zala daxildi və başladı qışqırmağa. Everybody was surprised, hər bir kəs təəccübləndi, B variantı. 85-ci sualda was tək olduğuna görə biz burada z-yi çıxaq. Sonra digər tərəfə baxaq. Friends var cəm isimdə burada və nə götürə bilərik? Hers-i çıxmalıyıq. Şimdi də olmaz ismin qarşısında. Deməli, baxaq görə ikinci tərəfə. Deyir ki, və cümlənin sonunda da zeyirdə işlədə bilmər, zeyirdən sonra isim gəlməlidir. Cavab C variantı qalır. Baxaq, while he was looking at something on the phone, deyir o telefonda nə isə baxanda, his friends, onun dostları, were making a joke with him, onunla zarafat edirdi. 86-da baxırıq ki, ismimiz təkdir. Sayıla bilən təkin qarşısını zəhulu işlədə bilərik. Digərlər cəm isimləri, özlərinin sonra cəm isim olmalıdır. Və ya bəzilər var ki, uncountable-la. I have read the whole book. Mən bütün kitabı oxudum mənasındadır. The whole bir növ all deməkdir. Sadəcə fərqi ondadır ki, bütövlükdə deməkdir. Fərqi ondadır ki, məsələn, biri var ki, the whole-dan əvvəl gəlir, amma özündən sonra sayıla bilən tək işlənir. Və ya all the books desəydi, o da düz olardı. 87-ci sualda incorrect səhvi istəyir, görək nə desə. When I find myself in times of trouble, his mother comes to me. Burada səhvlik görmədim, digər variantı. Çünki burada I myself ola bilər. Və he walked around the golf course to familiarize himself. Bu, bəzi feylər var ki, familiarize himself ola bilər, yəni özünü deyir. Yəni, bu cümlə eynən, demək, Michael Swan'ın cümləsidir. I walked around the golf course to familiarize himself, özünü deyir, yəni visit, onunla təqdim etmək üçün deyir, yəni golf kursunda hərləndi. I remember closing the door behind me olacaq, my yox, bu da eynən Michael Swan'da olan bir cümlədir. Fred and Martha sent message to each other, düzdür, bir-birinə məktub göndərdilər. Fred and Martha sent message to each other's lover, bu da düzdür, yəli isimdən qarşısında, apostrof isimdən yəli halında vermək olar. Demək, my yox, sevətdə me olmalıydı. Yəni, deyir ki, I remember closing, mən deyir, qapını arxamdan bağlamağımı xatırlayıram. Behind me. 88-ci cümlə variantda deyir, neçə cümlə deyir, düzdür. The cousin's friend has come, the brother's one has left. Kuzinin deyir, dostu gəldi, the brother's one has left. Yəni, deyir ki, qardaşın deyir, biri tərk elədi. Kuzenin deyir, cousin's friend has come. Kuzenin dostu gəldi, gəlib. The brother's one has left. Digəri gedib. He wants the red bag. O qırmızı çantanı istəyir. I want the yellow ones. Mən sarı birlərini istəyirəm, deyir. Yəni, sarı çantaları deməkdir burada. We need new curtains. Bizim deyir, yeni pərdələrə ehtiyacımız var. Let's buy some. Gəl bir neçəsini alaq. Düzdür. Anyone called a fourth set, hər kəsin ona gücü çatır. People who smoke should give up now. Bu da düzdür. Cavab yevarədə hamısı düzdür. Burada səhv görmədim.
89-cu sualda deyir ki, neçə cümlə səhvdir, inkorrektdir, inkorrektdir tapırıq. Bu da recommended sözündən bağlı bir şey deyim sizə. Ümumiyyətlə recommended mənası, mənadan sonra, özündən sonra to da işlənə bilər, işlənməyə də bilər. Məsələn, desəm ki, recommended us bizi məsləhət gördülər mənasında olur və ya recommended to us bizə məsləhət gördülər mənasında ola bilər. Məsələn, burada baxaq ki, we listen to the song that he recommended to us. Bizə məsləhət gördüyü, baxın, bizə məsləhət gördüyü musiqiyə qulaq astıq, düzdür. We listen to the song which he recommended us. Yəni, o biz musiqiyə qulaq astıq, hansı ki biz məsləhət görülmüşdük. Yəni, görürsünüz, burada artıq mənasızdır, səhvdir, ki səhvdir. We listen to the only songs that he recommended. Və ya burada da artıq biz qulaq astıq o mahnıya ki, o, məsəl üçün, he recommended, məsləhət gördüyü musiqiyə. Burada as olmalıydı, məsləhət gördü bizə, yəni bizə gördüyü məsləhət musiqiyə qulaq astı. Demək, bu da səhvdir. We listen to this only song which recommended to us, bizə məsləhət gördüyü mahnıya qulaq astı. Düzdür, 5-ci də hər iki halda belə deyə, who, demək, that, bunu, bunu içi əvəz edə bilər, amma huzu əvəz edə bilməz. The man who ran, burada hər ikisi də düzdür, düzdür. Demək, 2 dənə variantımız səhvdir, bir variantı. 90-cı sual incorrect istəyir, yəni səhvi istəyir. Burada da baxaq görək səhv nədədir. The woman who said deyə bilərik, düzdür. Lena who refused, insandan sonra xəbər arasında bu işlənir, düzdür. Ice cream-dən belə deyək də, cansızlardan sonra which gələ bilər, bu da düzdür. Our parrot which my roommate, bu da ola bilər, düzdür. Heyvanlara da aid olur which bəzən. Və the snake that, bu da snake that ola bilər. Və the boat isimdən sonra what işlənməz. Yəni, bir dənə Y variantımız səhvdir, bir dənəsi səhvdir, 6-cı variant. 91-ci sualda deyir, neçə variant düzdür? John is as fast as him ola bilər, tamamlıq gələ bilər. John is as fast as my ola bilməz, my-dan sonra isim gəlməlidir. Biri bu səhvdir ki, 3-cüdə I am older than her is you ola bilər, she is olsaydı düz ola bilərdi. Burada I am older than he is düzdür. John went to the party with Joe and me düzdür ola bilər. Joe və mənimlə getdi. I follow the directions myself. Mən özüm de istiqaməti izlədim. Yəni, 2 dənə səhvimiz var. O da Y variantı. 92-ci sualda deyir ki, neçəsi səhvdir, incorrect istəyir. Məsələn, don't tell me that you can't go with us. Demək ki, sən bizimlə gedə bilməzsən. Bu ola bilər. I'm not sure which is worse. Hansı deyir, daha pisdir. Rain or snow, qar yoxsa yağış. Someone spilled orange juice all over the countertop. Yəni, bu da düzdür, hələ ki, bir səhv görmürük. These are terribly steep stairs. Stair burada tək olduğuna görə arla uzlaşmır. Biri 4. This one of the best Spanish restaurants olacaqdır. Restaurant yox in this town. Və the dog chewed on its favorite toy. Its favorite bitişi şəkildə yəlik halında olmalıdır. 3 dənəsi səhvdir, yəni A variantı. 90-cı incorrect səhvi istəyir. Many projects düzdür, were made, uzlaşır, few were chosen ola bilər. Everybody says she's between inside and out, okay, düzdür. No one wants to listen to my problems, uzlaşıb. It either chooses olmaz, either chose tək olmalıdır, biri bu. Does anybody know what's happening tonight, okay? And of these words may be used in this sentence, ola bilər. Each baker presented a beautiful cake to the king, okay? Aynı nanla sonra isim gəlməz. Everything sonra happen, yox, happens olardı. Xəbər təkdə olmalıydı. Cavab, yəni, C variantı, 3 dənəsi səhvdir. 94-cü sualda neçə variant düzdür? The test itself wasn't scary, but my, olacaqdır burada, my teacher certainly is okay, burada düzdür. We blame ourselves, we know ourselves, düzdür. The cat broke its leg, okay. Rachel received a letter from her, düzdür. Some of the dirt has, okay, some of dirt uncountable olduğuna görə has də düz gəlibdir. Some of the trees olanda has, yox, have olmalıydı. Each has a chance deyə bilərik, amma evdən sonra isim gəlməlidir deyə belə bir variant ola bilməz. İkisi səhvdir. Yerdə qalan 6 dənəsi düzdür, B variantı. 95-ci sualda deyir, neçə variant düzdür? Məsələn, baxaq, some
Some people write to each other in order to play chess. Bəzi insanlar bir-birinə yazır. Yəni ki, chess şahmatda iki nəfərdən olduğuna görə burada each other götürə bilərik. Yəni qarşılıqlı iki nəfər bir-birinə yazır mənasında götürmək olar. All kinds of people can play chess. Bütün növ insanlar artıq burada uyğunsuzdur burada. Həm də kind sortdur. Bunlar cəmlənmirlər. Biri ki, səhvdə çıxırıq. It was hard, but we have done much of the work. Finally, düzdür burada. I can't say something, yox, anything olmalıdır. İnkardan sonra any gələcəkdir. Dördü də çıxırıq. İki dənə səhvimiz oldu. Would you like a pear or a pineapple? It doesn't matter, none is good for me. Okay. We all want to go to his wedding anniversary. All of us want to go to his wedding anniversary. Yəni, iki dənəsi səhv olduğuna görə cavab qalır. Beş dənə düz A variantı. 96 inkorrekt səhv istəyir. Birinci də, deməli, what a wonderful pillow, you have you done it by yourself? Yəni, deyir, bunu özün tək özün edibsən, bu düzdür. Jack says that he saw Jessica Alba himself, yox, herself olacaq, çünki himself olacaq, çünki Jack idi, onun qardaşı himself və ya daha doğrusu ola bilər ki, he saw Jessica Alba herself, Jessica Alba'nın özünü görübdü küçədə, deyə bilər. Vicky, if someone sends a message, answer her. One-la body olanda onun əvəzi her yox, zem olacaq burada. Səhvin biri budur. İnkorrekt hissədən 2-3. Vicky, if something is in a bad condition, don't use them, yox, it olacaq. Çünki something-in əvəzi itdi. It seems Mark and Jane have taken my umbrella because I can see only theirs. Bu da düzdür. Do you see me? I am standing in front of the monument. Okay, bu da düzdür. Daniel, could you hold on please? I want to tell you nothing, deyir. Yəni, heç nə demək istəmirəm, deyir. Yəni, deyir, gözdə, sən heç nə demək istəmirəm. Orada olacaq, nothing, yox, anything, I want to tell you something olacaqdır burada. Demək, 4 dənə səhvdir, D variantı. 97-ci sualda düzgün neçəsi deyir düzdür. The computer restarts itself düzdür. Computer itself olacaq. The car that was stolen was one they loved most. Okay, ola bilər. Our school which was founded in is being renovated. Whom do you prefer in this competition? Burada elə bir səhv görmürəm. The students in congregate one another. Okay, düzdür. After giving present speeches. The kids spend the afternoon kicking the ball to each other, ola bilər bir-birən. Okey, yəni hamısı düzdür, Y variantı. 98-ci sualda səhv istəyir. The pants that I bought, burada bağla, belə deyək, nisbi əvəziklərdir, düzdür. Which də ola bilər, that də ola bilər. Spagetti which ilə uyğun gəlir, cansızdır. The shop on the corner where məkanı göstərir, düzdür. I am looking for someone who can look after, ola bilər ki, insanla xəbərəsi o götürə bilərik. 5-ci-də isimdən sonra what gəlməz. Ona görə biri səhv budur. I'd like to take you to a cafe where... Where burada servis xidməti, kafe xidmət etmir. Olacaqdır burada where, for example, where is served excellent coffee. Məsələn, məçhul növdə olmalıdır burada. Which olmalıdır. Həm də ki, burada məsələn, which, belə də ola bilər ki, which served excellent coffee, hansı ki, yəni, o kafeyə götürmək istəyirəm ki, hansındakı kofi, mükəmməl kofi xidməti olur. Yəni, burada yer zərfi kimi getmir adətən. Ona görə də iki dənəsi A variantı səhvdir. İki dənəsi səhvdir. 99-da incorrect səhv istəyir. All are present, hər kəs iştirak edir deyə bilərik. All are ready, hər kəs hazırdır deyə bilərik. All is ready, hər bir şey hazırdır. All are in my bag. Burada artıq insanlar mənasına gedir. Hər bir şey belə deyə mənim çantamdadır, yəni səhvdir. All is in my bag deyə bilərik. All desire to have a friend like him. Bu da düzdür, cavab D variantıdır. 100-cü sualda incorrect səhvi istəyir.